Alman intibahının görkəmli nümayəndəsi, qravyuraçı, rəssam Albrecht Dürer 1475-ci ilin 21 may tarixində Almanya'nın Nürnberg şəhərində dünyaya gəlib. O, zərgər ailəsində doğulduğu üçün uşaq yaşlarından incəsənətə maraq göstərib. Bu məqsədlə naturanı öyrənmək üçün 1490-94-cü illərdə yuxarı Reyn vilayətlərini gəzib, İtaliya və Niderlandda olub. Dürer boyakarlıq əsərlərində Alman incəsənəti üçün yeni olan obrazlar strukturuna müraciət edib. 1504-cü ildə kahinlərin təzimi, 1512-ci ildə isə Məryəm körpəsi ilə kimi məşhur tablolarını yaradıb. Həmin əsərlər İtalyan incəsənətinə əhəmiyyətli dərəcədə təsir göstərib. Dürer 900-ə yaxın rəsm əsəri çəkib. Eyni zamanda qravyura sayəsində də məhsullar işləyib. Dünya qrafikasının şah əsərlərini yaradıb. Apokalipsis adlı ağac üzərində qravyura seriyasında sənətkar dünyanın sonu barədə erkən dini fikirləri antifeodal ideyalar ruhunda şərh edib. Dərin fəlsəfi, humanist məzmunlu Süvari, Ölüm və İblis, eyni zamanda müqəddəs Yeronim yaradıcılığının zirvəsidir. Rəssam yaşadığı dövrdə rəsm əsərlərinin çap olunması baha olduğu üçün o müxtəlif çap texnikaları hazırlayaraq əl işlərini ucuz yolla yaya bilib. Bundan başqa satdığı əsərlərdə ad və soyadını həkk etməsi mütəxəssislərin fikrincə tarixdə ilk satış markası sayılır. Albrecht Dürer dünya incəsənətində portret ustası kimi tanınır. O, portretlərində obrazların fərdi xüsusiyyətlərini qabarıq şəkildə bürüzə verə bilirdi. İncəsənətin sirlərinə dair bir çox elmi əsərlər yazan rəssamın əsərləri müasir dövrdə milyon dollarlarla qiymətləndirilir.